Bu dəfə obyektivimizin mövzusu. Əlilliyin qiymətləndirilməsi necə aparılır? Hekayə olmayan nə var, onlar da bir alır, mən də bir alım, o düzgün çıxmır. Əlillik bugünkü gündə hər hansı bir səbəbdən heç bir vətəndaşlarımızda kəsilmir. Sadəcə vaxtı bitir. Bugün qazilərimizə, şəhid ailələrimizə göstərilən qayğı, diqqət heç bir ölkədə yoxdur. Realın obyektivindən baxırsınız. Bu dəfə də mövzumuz aktual məsələlərdəndir. Əlilliyin qiymətləndirilməsi. Bu proses vətəndaş-məmur təması olmadan, başqa sözlə elektron qaydada həyata keçirilir. Daha ətraflı məlumat üçün növbəti dəqiqələri izləyin. Dövlət üzrə tibb müəssisəsinə yaxınlaşaraq xüsusi forma 88 rəsmiləşdirilməlidir. Lakin bu forma 88-in rəsmiləşdirilməsi üçün tələb olunan müxtəlif sənədlər var. Bu sənədlərdə təbii ki, xəstənin xəstəliyinə müvafiq olaraq dəfələrlə ambulator və stasionar müalicələri, həmçinin xəstəliyini təsdiq edən müvafiq instrumental və laborator müayinə nəticələri qeyd olunmalıdır. Yəni, bunları təqdim etdikdən sonra təbii ki, səhiyyə müəssisəsi icbari tibbi sığorta işlər üzrə agentliklə və təbiblə razılaşdırdıqdan sonra həmin vətəndaş üçün bizim agentliyə daxil olan rəsmi forma göndərilir. Yəni, bu formanın da əsasında onlayn şəkildə vətəndaş haqqında digər heç bir şəxsi məlumatlar bizə məlum olmadan o şəkildə onlayn dəyərləndirmə aparırıq. Bir çox hallarda elektron göndərişlər natamam və ya qüsurlu məlumatları ehtiva etdiyinə və ya qəsdən məlumatlar təhrif olunduğuna görə belə göndərişlər geri qaytarılır. Bu barədə İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinə və Səhiyyə Nazirliyinə məlumat verilir. Qeyd edilən çatışmazlıqlar tibb müəssisəsi tərəfindən aradan qaldırıldıqdan sonra vətəndaşın yenidən rəsmi şəkildə müraciət etmək hüququ var. Məlumat üçün onu da deyim ki, 2020-ci ildə səhiyyə müəssisələri tərəfindən 80 minə yaxın forma 88 sistemə daxil edilib. Göndərişlərdən yalnız 25 mini öz təsdiqini tapıb. Qəbul edilməyən müraciətlər isə natamam tərtib olunduğu, həmçinin əlillik təyinatına əsas vermədiyi üçün geri qaytarılıb və ya əlillik təyin edilməsindən imtina edilib. 2019-cu ildə isə bu göndərişlərin sayı 85 min olub. Vətən müharibəsində yaralanmış hərbçilərimizin əlilliyinin təyin olunması prosesi daha operativ şəkildə həyata keçirilir. Nazirlər Kabinetinin 13 yanvar 2021-ci il tarixli qərarı ilə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Səhiyyə Nazirliyi, İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, Müdafiə Nazirliyi və digər aidiyyəti qurumların nümayəndələrindən ibarət olan xüsusi komissiyalar yaradılıb. Səyyar qaydada hər bir yaralanmış hərbçi evində və ya xəstəxanada ziyarət edilir. Xatırladaq ki, geri dönməz hallar olan, yəni aşağı və ya yuxarı ətrafları amputasiya olunan şəxslərin əksəriyyətinin əlilliyi artıq təyin edilib. Vətən müharibəsi qazisi Elşan Həmidov əlilliyi təyin olunan hərbçilərdəndir. Quba rayonundan olan 21 yaşlı qazi müharibə dövründə müddətdən artıq hərbi xidmət göstərib və noyabrın 2-sində Şuşa istiqamətində gedən döyüşlərdə minaya düşərək bizdən aşağı ayağını itirib. Forma 88-i yəni doldurdular, VİTEK-ə təqdim elədi, VİTEK də nazirliyə göndərdi. Oradan da 3-cü qrup təyin olundu, qrupumu götürmüşəm, bizdən aşağıdır, 3-cü qrupdur. 2 ayaq olmayan nə var, onlar da bir alır, mən də bir alım, o düzgün çıxmır belə də. Digər qazimiz isə Anar Quliyevdir. Anar da müharibə zamanı minaya düşüb, ayağı dizdən aşağı amputasiya olunub. Əlillik təyinatı aparılıb, hazırda reabilitasiya mərkəzində müalicə olunur. Yaralandıqdan sonra dərhal Naftalan rayonunda əməliyyat olundum. Daha sonra Mingəçevir Mərkəz Xəstəxanasında müalicəmi davam etdirmişəm. Noyabr ayının 3-də evə buraxılmışam artıq. Əlilliyin təsdiqlənməsi üçün Quba rayonunda Mərkəzi poliklinikasına müraciət etdim və oradan forma 88 əsasında göndərildi çəkə qərar və 3-cü qrup 50 təyin olundu mənim üçün. 20 gündən sonra fevral ayını 13-14 falan təsdiqləndi. Düşmənin açdığı ateş nəticəsində sol qolunu itirən zabit Çingiz Həsanova isə aparılan müayinələrdən sonra 2-ci qrup əlillik dərəcəsi verilib. Tərtərdə xidmət edirdim. Özüm zabit olmuşam kapitan rütbəsində. 2020-ci ilin sentyabr ayının 27-sində başlayan müharibədə iştirak etmişəm. Sentyabr ayının 30-unda Suqovşan istiqamətində gedən döyüşlərdə düşmənin artlayan ateş zamanı yaralanmışam, sol qolumu itirmişəm.
və ayağımda sinir zədələnməsi var. Bölgələr üzrə müəyyən xəstəxanalarda müalicə almışam, Bərdə rayonunda əməliyyat olunmuşam, Yevlax rayonunda müalicəmi davam etdirmişam. Daha sonra Silahlı Qüvvələrin hərbi hospitalına göndərilmişəm. Hərbi hospitalda müalicə aldıqdan sonra məzuniyyətə buraxılmışam. Onu hərbi həkim komissiyasını keçib şəhadətləndirilmişəm. Şəhadətləndirildikdən sonra tibbi sosial ekspertizasına dərəcələnmək üçün müraciət etmişəm. Və bir həftə ərzində şəffaf şəkildə mənə hazırki dövrki qərara uyğun olaraq ikinci qrup təyin olunub, bir əlin olmamasına görə ikinci dərəcə əlillik təyin olunub, müddətsiz. Daha sonra protezə görə müraciət etmişəm. Mən burada protez ortopedik bərpa mərkəzində ölçü götürüblər. Mütəxəssislər də keçən həftə gəlmişdi, onlar da impulslu, hansısa elektrik impulslarına işləyən protezlərdir, yoxladılar. May ayının ortasına kimi protezlərlə bərpa olunacağımızı dedilər. Və məndə hal-hazırki dövrdə protezə hazırlıq dövridir. Burada mən rehabilitasiya, fizioterapiya alıram, həm ayağımdan, həm qolumdan. Sağlamlıq imkanları məhdud olan insanlar ümumiyyətlə ilk növbədə onlar öz sağlamlıqlarının qeydinə qalmaq üçün çalışırlar ki, ətrafdan kömək alsınlar. Birinci kömək təbii ki, dövlətdən gəlir. Dövlətdən gələn kömək də nə ola bilər? Əgər uşaqdırsa, bu uşaqlarda müavinət, uşaqlara müavinət verilir və daha sonra müəyyən yaş həddinə çatdıqdan sonra onlarda dərəcə müəyyənləşir və onlara təqaüd kəsilir. Əvvəllər bu daha çox bilirsiniz, deyək ki, hansısa müvafiq quruma gedərdilər, orada onların daha çox, belə deyək ki, ilk növbədə səhiyyə müəssisələrinə müraciət edərdilər və daha sonra səhiyyə müəssisəsində onların sağlamlığı ilə bağlı müəyyən müayinələr aparılırdı və daha sonra həmin müayinələrin nəticəsi olaraq müvafiq qurumlar 50 dərəcəsini müəyyən edirdi, təyin edirdilər. Amma son vaxtlarda bu daha çox, belə deyək, fiziki təmasda olaraq bu hadisələr baş verirdi. Mən əvvəllərdən danışıram. Amma son zamanlarda bilirsiniz ki, bu sahədə də islahatlar gedib və həmin islahatların nəticəsi olaraq hal-hazırda bu elektronlaşmış şəkildədir. Əlillik əzaların amputasiyası sağalması mümkün olmayan ağır xəstəliklərdə müddətsiz təyin edilir. Yəni, bu şəxslərin əlilliyi ömürlük müəyyən olunur. Ona görə də belə şəxslərin əlilliklərinin təkrar müayinəsinə ehtiyac qalmır. Lakin digər hallarda müddətli təyin edilir və bu, Nazirlər Kabinetinin 30 dekabr 2015-ci il tarixli 413 nömrəli qərarına əsasən tətbiq olunur. Müddətli əlillik hər 5 ildən bir təyin edilir. Vətəndaş öz əlillik səbəbindən müddəti bilmədən və müddəti bitdikdən sonra sosial şəbəkələrdə bizə müraciətlər, çağrı mərkəzimizə müraciət edib, mənim əlilliyim kəsilib. Kəsilib o deməkdir ki, onun əlillik müddəti bitib. Hər bir vətəndaş öz üzərində və e-sosial səhifəsində mütəmadi olaraq nəzarətə aparsın ki, nə dövrdə, hansı tarixdə onun əlilliyi müddəti bitir və o müddəti bitməmiş həm səhiyyə müəssisəsində müraciət eləməlidir, həm yenidən müraciət olunaraq yenidən qiymətləndirilir onun hər hansı bir müraciəti. Bu istiqamətdə sözsüz ki, sosial şəbəkələrdə bizə də aid qurumumuza müraciətlər daxil olur. Sadəcə o vətəndaş öz üzərində təyin olunan müddətə nəzər yetirmir və o nəzər yetirmədiyi halda o elə bir fikirləşir ki, onun əlilliyi kəsilir. Hal-hazırda həm pandemiya dövrü nəzərə alırıq, həm bugünkü gündə keçən ilin stasionar müalicələrində və digər məsələlərdə COVID-ə bağlanmış və stasionar müalicə almadığı üçün biz hal-hazırda heç bir digər araşdırma həyata keçirmirik və heç bir əlili bugünkü gündə hər hansı bir səbəbdən heç bir vətəndaşlarımızda kəsilmir. Sadəcə vaxtı bitir və o vaxt uyğunluğunda yenidən müraciət tərtib olunmalıdır və qiymətləndirmə aparılmalıdır. Əlilliyin uzadılmasına dair təkrar müraciətlərə baxılması zamanı bu ilin birinci rübündə əlillərin 30%-nin əlilliyinin saxta olduğu üzə çıxıb. Bu isə illik 150 milyon manata dək dövlət vəsaitinin haqqı olmayan, tam sağlam şəxslər tərəfindən saxta yollarla mənimsənilməsi deməkdir.
Bugün elbette ki çox insanlar belki de narahatlar ki, neden ötürü mənim yeniden əlillik dərəcəm yoxluyurlar, problemler yaranır, çoxları kəsilir, neden kəsilir. Mən bir şey deyim ki, hal-hazırda gerçekten de negatif hallar olduqca çoxdur, çox üzə çıxıb. Ancaq kim real əlilliyi varsa, xəstədirsə, bizim həkim ekspert komissiyaları çox ciddi nəzarət edir. Əlbəttə ki, həkimlə xəstə arasında distansiya olduğundan, yəni bir-birini görmədiyindən, sıx təməsdə olmadıqlarından həkimlər görmür axı o xəstələr nə vəziyyətdədir. Və onların qiymətləndirilməsi, əlillik dərəcələrinin qiymətləndirilməsi üçün yenidən komissiya təyin olunur. Və komissiyaların nəticəsində həmin insanlar öz əlillik məsələlərinə nail olurlar. Amma negatif hallar olduğu halda, aydın məsələdir ki, bu halların qarşısı alınır. Mən bir neçə belə işlərin şahidi oldum. Hətta Qarabağ qazisi adı altında amputasiya olunmuş belə əlillik dərəcəsi təyin olunan Qarabağ qazisi. Siz təsəvvür edin ki, ikinci dəfə həkimlərin qarşısına, ekspert komissiyasının qarşısına çıxanda baxıblar ki, bunun ayaqlarının ikisi də yerindədir. Və mən özümdə belə Zoom proqram vasitəsilə mənim yanıma göndərmişdilər ki, Qarabağ qazisidir, bu xəstədir, bunun əlilliyini kəsiblər. Mən müzakirəyə verdim, Zoom proqramı ilə dəvət elədim, bu təsadüfi bir şey oldu. Bu araşdırmalar vaxtı biz baxdıq ki, biz həmin adam yazıblar ki, böyrəyi yoxdur, dializdir. Və həkim ekspert komissiyası dedi, onun böyrəyi də var, dializdə deyil. Yəni, olduqca belə faktlar var və biz bugün düşünməliyik ki, bu insanların qeyri-qanunu, əlillik dərəcələri alan insanların yazılan o pensiyalar, həqiqətən əlil olan insanların pensiyalarından bölünən vəsaitdir və hamımız bunun qarşısını almalıyıq. Bu kimi halların qarşısının alınması üçün isə islahatların aparılması mütləqdir. Elə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin də əsas hədəflərindən biri əsassız əlillik təyinatlarına yol verilməməsi və saxta təyinatların aşkar edilərək ləv olunmasıdır. Qeyd edək ki, hazırda Azərbaycanda əlilliyin ümumi göstəricisinin əhalinin 6% olmasına baxmayaraq, pensiya sistemində əlilliyi olan şəxslərin payı 30%-dir. Beynəlxalq təcrübəyə nəzər salsaq, bu rəqəmlər digər ölkələrdəki göstəricilərdən əhəmiyyətli dərəcədə çoxdur. Bu isə uzun illər əlillik məsələsindən sui-istifadə edildiyinin, haqsız qazanc əldə etmək üçün saxta yollarla əlillik rəsmiləşdirildiyinin bariz nümunəsidir. Son dövrlər, ümumiyyətlə həyata keçirilən islahatlar nəticəsində 7000-dən çox saxta əlillik aşkarlanmışdır ki, bu da kifayət qədər ciddi vəsait deməkdir. Ümumiyyətlə, əlilliyin təyinatı ilə bağlı bilirsiniz ki, bu iki deməli, qurumdan asılıdır. Bu həm Səhiyyə Nazirliyindən, həm də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən. Burada Səhiyyə Nazirliyi müəssisələri əlilliyin təyinatı üçün, yəni həkimin sənədini verir. Yəni 88 nömrəli forma deyilən bir forma vardır ki, bunun doldurulması bu Səhiyyə Nazirliyi müəssisələrinə aiddir. Təkcə ötən il 80.000-dən yuxarı deməli, sənəd daxil olmuşdu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qurumlarına və bunun yalnız 25.000-ini, dörddə biri öz təsdiqini tapmışdı. Yəni, bu sənədlərin böyük əksəriyyəti ya yanlış doldurulmuşdu, ya deyək ki, müəyyən negativ hallara yol verilmişdi. 2015-ci ildə verilmiş qərara əsasən 190 min insanın əlilliyi 5 il müddətinə uzadılmışdı. Hansı ki, bu il artıq o 5 il tamam olur. Və burada da bilirsiniz ki, çox böyük həm dövlətin maliyyə itkisi baş vermiş, həm də negativ hallara yol verilmişdi. Və bütün bunların qarşısını alınması üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi son illər ərzində çox ciddi islahatlar həyata keçiribdir. Və bəzən də aşırı dərəcədə nazirlik ittiham olunur, tənqid olunur. Nazirliyin ünvanına tənqidi sözlər deyilir. Amma biz bir şeyin fərqinə varmalıyıq ki, bu proses başa çatdırılmasa, bu proses
Bu prosesdə biz hər birimiz iştirak eləməliyik. Bu prosesə bu durulmalıdır, nəhayət ki durulmalıdır. Bilirsiniz, burada bir saxta 50 dərəcəsi o artıq o biri 50-nin onun haqqına girir. Araşdırmalar zamanı o da məlum olub ki, əlilliyi ləğv edilmiş şəxslərin böyük əksəriyyəti 1000 manatdan yuxarı pensiya alanlardır. Saxta əlillik təyinatlarının ləğvi nəticəsində qənaət edilmiş vəsait isə məhz elə həssas əhali qruplarının, o cümlədən əlilliyi olan şəxslərin sosial ödənişlərinin, müavinət və pensiyalarının artırılmasına sərf olunub. Obyektivin bu dəfəki buraxılışından hələlik bu qədər. Növbəti buraxılışlarda daha fərqli mövzularla qarşınızda olacağıq. Hələlik.